Sağlamlıqdan qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Keçid edək əsas xəbərlərimizə. Dünyada tibb inkişaf eləyir, bizim ölkəmizdə isə 24 həftəlik hamilə olan xanım qanaxmadan həyatını itirir. Paradoks. Qədəbəy rayonunda hamilə qadının ölümü ilə bağlı bəzi təfərrüatlar məlum olub. Qədəbəyin Çobankənd kənd sakini 1996-cı il təvəllüdlü Nisə Abdullayeva qanaxma səbəbindən yaşadığı evdə vəfat edib. 3 uşaq anası olan qadının 24 həftəlik hamilə olduğu bildirilib. Qeyd olunub ki, perinatal mərkəzə qadının cansız bədəni gətirilib. Hadisə ilə bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyinin mətbuat xidmətindən bildirilib ki, 10 sentyabr tarixində saat 10:30-da 1996-cı il təvəllüdlü qadın yaxın onları tərəfindən xəstəxanaya gətirilərkən həkimə qədər ölümü baş verib. Gənclər nəyə görə daha çox depressiyadan əziyyət çəkir? Hətta elə olub ki, depressiya dünyada epidemiyaya çevrilməyə başlayıb. Bəli, depressiya epidemiyası termini artıq insanların dilində dolaşır. Bunun səbəbi nədir? Smartfonlar, sosial şəbəkələr, internet? Gəlin cavabını Baku City Hospitalın psixiatrı Həlmə xanım Qəmərlinskaya-dan eşidək. Gənclər arasında depressiya epidemiyasının səbəbi sosial şəbəkələrdən istifadənin geniş yayılmasıdır. Mən heç nəyi düzgün edə bilmirəm. Mən həyatdan həzz almıram. Həyatım mənasızdır. Michigan Universitetinin illik sorğusuna əsasən bu ifadələri işlədən yeniyetmələrin statistik göstəriciləri son 10 ildə 2 dəfə artıb. Mütəxəssislər depressiya əlamətlərinin artması sosial medianın populyarlığı ilə əlaqəli olduğunu deyir. Keçirilən sorğularda məktəblilər bu 3 cümləni təkrarlayıb. Gənclər arasında depressiyanın səbəbi həqiqətən də mi sosial şəbəkələrin aktiv istifadəsidir? Sualı Baku City Hospitalın həkim psixiatrı Həlimə Qəmərlinskaya cavablayıb. Təəssüflər olsun ki, son 15 ildə sosial medianın təsiri psixikaya daha da mənfi tərəflərini göstərir. Tədqiqatlar göstərir ki, həqiqətən yeni yetmələr və cavan insanlar, kim ki sosial mediada daha çox vaxt keçirir, onlarda depressiv epizodlar daha da tez-tez rast gəlir. Niyə bu baş verir? Ona görə ki, sosial şəbəkə bizə bir tərəfdən özünə güvən, kommunikasiyanı artıran, təması daha da asan qura bilərik kimlərdənsə, amma digər tərəfdən elə bir platformadır ki, biz özümüzü başqaları ilə müqayisə edə bilərik. Və təbii ki, həmişə kimsə bizdən daha uğurlu, daha gözəl, daha varlı, daha effektiv görsənə bilər bizə. Hətta elə deyilsə də belə. Yəni, sosial media biz bilirik ki, o imkanları yaradır. Yəni, filtrlərdir və yaxud başqa bir photoshopdur və s. Odur ki, insanlarda depressiya, meyillik yaranır, özgüvən düşür, apatik hallar yaranır, motivasiya azalır və nəticə olaraq əhval-ruhiyyə də enir. Həlimə Qəmərlinskaya mövzu ilə bağlı misal da gətirib. Hətta belə bir misal gətirirəm sizə. Serbiyanın paytaxtında deməli bir xanım Snijana bir post paylaşır Facebookda və düşünür ki, o post hansısa bir like-lar yığacaq, yəni tərif gözləyirdi. Və post həmin post onu o gözləndiyi kimi like-lar yığmadığına görə psixozla ruhu əsəb xəstəxanaya düşür. Yəni, təsəvvür edin ki, nə qədər insanların bu sosial şəbəkələrdən asılılığı, gözləntiləri çoxdur. Qeyd edək ki, bu cür sorğuları əsas götürərək Cənubi Avstraliya əyaləti 14 yaşından kiçik uşaqlara sosial media qadağası qoymağa hazırlaşır. Azərbaycanda yenə çox maraqlı, qəribə və heyrət edici hadisə baş verib. Bu xəbəri oxuyandan özümə gələ bilmirəm. Məsələ burasındadır ki, uşaq oxumur deyə ana övladını xəstəxanalıq edib. Az yaşlı anası tərəfindən döyülüb. Hadisə Xaçmazın Xudat şəhərində qeydə alınıb. Qusar rayon sakini 7 yaşlı qızın ailəsi ilə birlikdə kirayə qaldıqları evdə anası Səyyarə Qayıbova tərəfindən döyüldüyü iddia olunur. İlk məlumata görə anası qızını dərslərini oxumadığına görə cəzalandırıb. Yaralı ağır bədən xəsarətləri ilə Xaçmaz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onun vəziyyəti kafi qiymətləndirilir. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır.
Yadınızdadırsa, bu yaxında Apple şirkəti öz telefonlarını yatanda insanlar yanında saxlamasın kimi bir açıqlama verdi ki, yəni yuxuya gedirsinizsə, yatmağa gedirsinizsə, telefonu başqa otaqda saxlayın, bu barədə bir açıqlama verdi. Bunun səbəbləri danışıldı, sosial şəbəkələrdə müzakirələrə səbəb oldu və bir çox insanlar hər zaman iddia edirlər ki, telefonlar və onun tərkibində olan maqnitlər, elektromaqnitlər, dalğalar insanların beynində, xüsusən də baş nahiyəsində xərçəng yaradır. Ümumdünya Səhiyyə Təşkilatı da bununla bağlı araşdırma aparıb və baxın, görün, cavab nə olub. Ümumdünya Səhiyyə Təşkilatı mobil telefonlardan istifadə beyin xərçəngi riskini artırır iddialarına əsasən tədqiqat aparıb. Məlum olub ki, telefonların istifadəsi glioma, meningioma, akustik neuroma, həmçinin hipofiz və tüpürcək vəzi xərçəngi, leykemiya riskinin artması arasında heç bir əlaqə yoxdur. Araşdırma 22 ölkədə aparılıb. Nəticələr isə 63 fərqli məqalədə dərc olunub. Tədqiqatda mobil telefonlar tərəfindən ötürülən radio tezlikli elektromaqnit sahələrinin sağlamlığa təsirləri də araşdırılıb. Mütəxəssislər telefonların elektromaqnit ötürücü dalğalarının aşağı radio tezlikli olduğunu, bədənimizdəki yoğunlaşma prosesinə və DNT-mizə təsir edə bilməyəcəyini vurğulayıb. Araşdırma Environment International jurnalında dərc olunub. Bilirsiniz, hamı arıq olmaq istəmir. Bəzi insanlar öz şəkisindən çox razıdır və yemək yeməkdən o qədər zövq alırlar ki, heç arıqlamaq haqqında da düşünmürlər. Amma və lakin, yeni bir tədqiqat haqqında xəbərimiz var. Ona baxın, biləcəksiniz ki, kök olmaq ziyanlı deyil, amma heç olmasa bəzən idman eləmək lazımdır ki, bu piyləriniz sağlam enerji deposu olsun. Bəli, bəli, piylərimizin qədrini bilək, çünki idman eləyəndə, bədənimizdə və xüsusilə qarnımızda olan yağlar bəzən həyat enerji deposu olur. Çox maraqlı xəbərdir, birlikdə izləyək. Tədqiqatçılar piyləmədən əziyyət çəkən insanların idmanla məşğul olduğu zaman qarın yağlarının tərkibini dəyişdiyini, sağlam enerji deposuna döndüyünü sübut edib. Michigan Universitetinin kinesiologiya məktəbində məşq fiziologiyası professoru Jeffrey Horowitz yağın qədri bilinmir, dərimiz altında yığılan yağlar həyat enerjimizi saxlamaq üçün depodur, deyib. Nature Metabolizm jurnalında dərc edilən yeni araşdırmada Horowitz və komandası müntəzəm aerobik məşq edən, piyləmədən əziyyət çəkən insanların qarın yağ toxumasının göstəricilərini araşdırıb. Tədqiqatda 12 kişi, 12 qadın iştirak edib. 2 il ərzində piyləmədən əziyyət çəkənlərin yarısı həftədə ən azı 4 dəfə məşq edib. Digər yarısı isə oturaraq həyat tərzi keçirib. Nəticədə iştirakçıların bədənindəki yağlardan nümunə götürülüb və məlum olub ki, idmanla məşğul olanların piyinin tərkibi tamamilə fərqlidir və ürək-damar xəstəliyi, diabet riski yaratmayacaq keyfiyyətlərə malikdir. Arıqlama istəməsəniz belə, piylərinizin zərər verməməyi üçün idmanla məşğul olmağınız məsləhətdir, deyə tədqiqatın müəllifi bildirib. Yaponiyada hazırlanan və bütün dünyada məşhur olan matcha çayının əsəbləri sakitləşdirdiyini bilirdik, amma onun daha maraqlı və özəl xüsusiyyətləri də var imiş. Əgər bu çayı içməmişsə, mütləq dadına baxın. Həqiqətən həm ləzzətlidir, həm yuxu gətirir, həm də əsəbləri sakitləşdirir. Matcha yaşıl çayı yaşlı insanlarda yuxu gətirir və sosial fəaliyyəti yaxşılaşdırır. Bu bitki çayı psixi narahatlıqları olan adamların sinirlərini sakitləşdirir. Yaponiyalı tədqiqatçılar matcha yaşıl çayının xüsusiyyətlərinin beynin koqnitiv funksiyasına fayda verə biləcəyini öyrənmək üçün araşdırma aparıb. Lakin tədqiqat gözlənilən nəticələr verməyib. Çünki bu çayı qəbul edən iştirakçılar yaddaşda və digər koqnitiv funksiyalarında heç bir irəliləyiş müşahidə olunmayıb. Koqnitiv geriləməsi olan yaşlılarda isə matcha çayını qəbul etdikdə sosial fəaliyyətlərinin və yuxunun yaxşılaşması aşkar edilib. Araşdırmaya 60-85 yaş arası 99 iştirakçı cəlb edilib və 12 ay ərzində izlənilib. Tədqiqatın nəticələri Plus One-da dərc edilib. Qeyd edək ki, matcha çayı Çində yetişdirilmiş və emal edilmiş yaşıl çay yarpaqlarının üyüdülmüş tozudur. C və E vitaminləri, maqneziyum və kalium da daxil olmaqla vitamin və minerallarla zəngindir. Və
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib xəbərləri bizdən izləyin. Eyni zamanda mütləq şəkildə sosial şəbəkələrdən bizi izləyirsinizsə, şərh yazmağı, bəyənməyi unutmayın. Çünki sizin geri dönüşləriniz sayəsində daha həvəslə çalışırıq. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.